sende değilmiş. Yürekten tebrik ederim. Galibi kimdir? Ali İsmailov, Dursunlu Çakarov. Gelin bakalım. Dikkat ekranlara. Galibin abi Mehmet. Gelin bakalım. Hünzali Aliyeva veya Murad Arif. Hamımız birinci olan uğurlar arzulayan. Maşın ikinci süratinin galibi kimdir? Dikkat ekranlara. Görs ki mən hal-hazırda yani mübarizəni davam etdirə bilərəm. Ancaq səbəb odur ki yatdı, yuxuladı. Gördü özü də görürsü qanına daha da ciddiləşdi, ayaq üstə qalaq nə bilmə. Mən Gülə xanıma halal eləyirəm onu. Ona görə ki onun həqiqətən imkanı yoxdur. Yəni ona lazımdır o. Çiçək idi, gül idi, bir də röhkən idi. Bunların üçündən birinə qismət oldu, olmalı idi. Gülə halal xoşun olsun. Götür. Yəni mən yorulmamışam, o yenə deyirəm. Ciddiliyə girsə, dərsiyə girsə durum 10 günlərlə, 15 günlərlə düz ya, o belə insan davam eləməz, onca nəysə, halal xoş olsun. Bütün hamıya deyirəm, mən qurbanım Allaha, halal xoş olsun, sağ ol. Ну что, играем дальше? Или... Sən özün bizdən ax, sən bizə bu oynamağa halın da yoxdur. Var, niyə yoxdur, deyəmişəm da. Bəncə doktoru çağıram, bunun baxsın. Niyə? Sən verəcək, ayaqlar bir işinə baxsın. Sən də gözlərin konjunktivitin olsun, düşəndə. Sıfat problemi var. Söz demə, ne bəlsən sən, mən, bizən... Sən üçün nə fərq var, deyəm? Suda. Mən demişəm ki, əs verimsən. Çıxı, bana çıxın, gəlmə, yorunu var da, nə qaldın mı? Qaldır əlbəyi, bəbələsi, yaxşır. Nəyə görə ki? Çünki mənə axıra qədər o gəlməyəcək. Rafa, Quran haqqı mən bəzədim. Nə? Mən gəyirəm, sağ olun. Qaldır! Ana usta ya! Все, тогда у меня все. Бля, как бы все. Я убираю. Все. Кирса, а? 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 Sen ne diyorsun? Ne eyvah? Doktor bir de hemen davranıyor mu yoksa o zaman? 110 şey falan döker. Sen yukarı varmış. Şimdi narahat dinledi sana. Eyvallahım. Eyvallah, başka ağrı yoktu. Başka ağrı da var ha. Kral satmayacaksın bunu. He he. Satmayacaksın. Fikirləşmə. Özün söyləyəcəksən. Baxarıq da inşallah. Sağlığınla, halal olsun. Sağ ol. Məndə nasıl deyildi? Ali İsmailov, yoxsa Ülvi Cəfərov? Ülvi Cəfərov, yoxsa Ali İsmailov? Uzun vaxtı.
Sen sen əlimi götürdün mü? Mən nə vaxt götürdüm çantanı? Sen yox, mən götürdüm. Problem yok. Yok ana problem. Bir dakika kulak as. Yok on dakika. Kulak as. Bir dakika kulak as. Bir dakika kulak as. Da. Все должно быть по правилам, братуха. Давай, поздравляю тебя. Tebrikler. Dünzade Aliyeva veya Murad Arif. Gəlin, baxaq. Həqiqətən çox. Dansım hələ gələ bilməmişəm. Niyə? Hələ də özüm pis hiss edirəm. Ayağa ağır. Məkanı tanıya bilmirəm. Məkanı tanıya bilmirəm ki, mən bura nə edirəm? Sən başına və gəbəcə gələr. Qurur da. Tanıdığım bu sən nədir? Bir dənə Tiana. Yapışmışım. İstəyirəm. Bəlkə musiqi zəqaz eləyək. İstəyirsən musiqi. Gedirəm. Yaxşı da. Biraz da gözlə. Mənə gəl ki, bacardın qədər. Nə qədər tez geçsən, bir o qədər özümü çox günahkar hiss edəcəm. Günahkar olum. Oğlum, 28 gün sənə döyüşmüş yeniyə. Gəl, mən gedirəm. Niyə gedirəm? Onu aydınlaşdıra bilmərəm, amma yorulmuşam. Ben bir daha sana söz deyim. Burada bölmeyle, bölüp bölmemeyi ne dâhlı var ya? Bu yani kısmettir dediler. Ben de sana bir seninle deyim. Dünen, dünen iyiydi o, açılmıyordu. Bugün iyiydi, gün iyiydi, gün ortaydı. Ben dedim ey. Şimdi bu benim yüreğime dağım ki kısmetim devletimde. Mən bu maşını udaram, rahat, deyim sənə biləsin. Amma ki, mən sənə, ben bu günə kimi şükür Allah. Allah dağla hər şeyi yanım, mən nə istəmişəm şükür edirəm. Ki, eləyib də qaqaş, mənə hər şey eləyib. Biraz bəlkə oxu, mənə aparsın. Özündəki yanım, burada tanış olmamışsın, görmüşsən, bilirsən, nə var, mənə hər şey. Şükür edirəm. Amma ürəyimə damıb ki, bu maşın qismətim deyil, mənim, Murad. Başa düşünürəm. Əzrail gəldi. Unut, ünlüq olursun. Mən bir səninlə eləmək istəyirəm. Hə, Murad. Sınışına yəməm. Təbrik edirəm, qədər. Otelim. Sənin. Qət ekrana hamımız baxırıq. Bugün səhər-səhər baş verən hadisələr. Bugün səhər-səhər qalibin adı müəyyənləşdirdi. Gəlin baxaq necə. Uşvik. Hı? Saat neçədir? 5-3-20 dəqiqə. Boşubik, sən evə gedmək istəmirsən. Gel evə də. Deyidir sənə bu maşını. O qədər deyilsən, deyilsən, hər gün, 3 gündür beynimə işləyirsən mən. O qədər deyilsin, deyilsin.
Ben maşın lazım demiş. Sözü düz danıştın. Ha, vallahi deyirəm lazımdır. Mənim maşın olsaydı bari bu dəqiqə bu qədər dayanmazdım. Dizlərimi hiss eləmirəm Allah haqqı. Əli dəyişməyə görəsən nə qədər qalmışam. Deyirsən maşının yoxdur, hə? Sən yalan deyirsən. Sənin maşının var. Amma bir şərtlə, bir şərtlə, bir daha müşrik deyəm, bir daha. Bir şərtlə. Lazım olsa, lazım olanda, sən məni bir də uşaqlarımı lazım olan yerlərə aparmalısan. Söz verirsən. Baş düşmənim. Nə ilə aparım, onu baş düşmənim. Думаю, дети меня простят. Ну, поехали. Bu, успокойся. Yox, bildim. Ay, özümə gəldi, Hüseyin, sən... Şey qamiqə, mən sənə söz deyirəm, sən məhkün meymunu verəcəm. Mən də sənə söz deyirəm. Mən sənə cavab verəm. Uspakoysa. Bir fikirləşlə danışırsan. Mən sənə nərmənin cavab verəm, sən məhkün şey qamiqə dirəkdir, nə mən sənə üçün meymun zədəm verəm. Mən sənə başı sağlıqam, nə var, nə? Elə başı sağlmırlar. Özümə gəl, Hüseyin. Götür əlbi, da. Götür əlbə getdi, nə var deyəmizsən? Hara gedək? Hara, evə. Quda, Zəkim. Getdi bayramı getdi, anamı təbrik edəm. Evə istəyən getməyə? Mən yox, mən nə qədər sən deyə bilirəm, mən saat neçə olum, ona baxmıyorum, mən... Bayram deyə, adamı yandıqan odur ki, bayram deyə, biz də buradayıq. Sən getdi, mən buradayım da, mən bayram eləyəcəm özüm burada. Sən getmək istəyəmsin, təbrik edəm. Mən də gedəcəm, sən gedən sonra mən udub gedəcəm də. Maşınla gedəcəm, evdəkiləri təbrik edəcəm. Gəl, mən sənə aparam. Nə üçün gəlmişik bura? Mafiya oynamaq. Nəyə gəlicək? Amma əslində mafiyadan betərdi. Hə, valla. Mafiya başçıları vuruldu, ortada qaldı. Mirna Jitin qaldı. Mən Mirna Jitin, mən sənə aferistin birisən. Mən, hə? Hə, sən. Ən kildik səniz, deyək? Mirna Jitin mənəm. Mən burada durmuşam. Dolan gözəl uşaq. Özü bilsən ki, mənim gücüm var, nə qədər sən mən vərd işləyəm belə şeyə. Dura bilərim burada sənə. Sən quruyana qədər yanaram burada. Özü mən işitdim ki, sənə də arzularım var. Sən ailə qurasan, mənim nə belə şeylə. Anonu arzusunu yerinə yetirəsən. Evladın olsun. O görə də... Onu təbrik edəm də sən. Nəyini? Ay, şimdə əlbə çək, gəldi. Hüseyin! Gəldi, gəl, gəl. Qoxmayı, mən çəkmişəm əlbə. Sahibi kimdir? Gəlin, baxaq. Diqqət ekranlara. Gördüyünüz kimi çox çətin mübarizə idi, həddindən artıq çətin. Əvvəldən biz danışmamışdıq da ki, maşını kimsə böyle yaramızda falan danışmalı adam da yox idi orada.
Sadece səhətim imkan vermədi. Bura qədər imkan verdi. Mən bəldən demişdim ki, ola bilər səhətdə problemlər olsun. Ardında getmək olardı, amma bura qədər bəsdir. Sür özün üçün. Cəmaat deyir, amma elcan edir. Görürsünüz, maşın İslam sürücək. Dəfələrlə də verilişdə demişdim ki, İslam maşınsız qalmayacaq. Qalmadı. Sür özün üçün. Yaxşı yolu. Təbrik edir İslam. Çox sağ olun. Əlinizi çəkə bilərsiniz. Doğrudan. Diyana bilmirəm, yox. Mən indi çıxsam, şeyə gedirəm də, otelə. Hə? Mən getmək istəyirəm. Çox məyusun. Yalansı. Amma qərarınızı hürmət yanaşır. Nə getmək istəyirsən ki? Bizim ki, məndən çox sənə ehtiyacım var bu maşına. Həm də... Ona görə? Yəni, biraz dözdüm, biraz özümü sınadım. Amma... Yəni, istəsəydim, oynayardım sənə, amma... Şəst? Ən əsas da ki... Yəni ki, bu maşından papağın yanına gedərsən. İnşallah. Bir də daha maşın olandan sonra evlən. Getdim mən, xeyirli olsun. Sağ ol. Ayqqabımı götür. Sənə təbrik edirəm. Çox sağ olun.